Həbsdə olan müğənni Fədai Laçının səhhəti yaxşı deyil. Bu barədə müğənninin vəkili Türkəl Süleymanlı bildirib. Hazırda iş üzrə istintaqın davam etdiyini deyən vəkil Fədai Laçının hər həftə ailəsi ilə əlaqə saxladığını vurğulayıb. Qrup cinayəti olduğuna görə ola bilsin ki, istintaq uzun müddət davam etsin. Fədai xanımın saxlanma şəraitindən şikayəti yoxdur. Ailəsi ilə əlaqə saxlayır, istəklərini bildirir, deyə vəkil söyləyib. Xatırladaq ki, 2017-ci ildə, oktyabrın 23-də Bakıda məhbusların qaçması faktı ilə bağlı Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində başlanılan cinayət işi üzrə Fədai Məmmədova təqsirləndirilən şəxs qismində cəlb olunaraq Nəsimi rayon məhkəməsinin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Onun barəsində Cinayət Məcəlləsinin 304.2.1-ci mühafizə altında olan şəxsə qaçmağa yardım etmə, qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildikdə maddəsi ilə cinayət işi başlanılıb. Ervin Abdulqədirov, Bəxtiyar Məmmədov, Azvision TV.